Sıfır görünməzdir. Görünmədiyi üçün saymağa belə insanlar sıfırdan başlamaz. Sıfır ilk baxışdan dəyərsizdir. Çünki özü ilə sıfıra bərabərdir. Görünən hər hansı bir konkret dəyərə sahib deyil. Mücərrəd olduğu üçün hikmətinə vaqif olmayanlar onun dəyərini bilməz. Onun dəyərini bilənlər sadəcə bir olmağı bacaranlar deyil. Bir olmadan sıfır olub, birə 10 qat dəyər verənlərdir eyni zamanda. Bir olmadan sıfırın mahiyyəti dərk edilməsə də, sıfır əslində böyük dəyərə sahibdir. Sıfır sadəcə heçliyi ifadə etmir. O, eyni zamanda varlığın dəyərini 10 qat artırır. Sıfırsız birin dəyəri sadəcə birdir. Sıfır birin yanına gəldiydi isə, birin dəyəri 10 qat artır. Sıfırın qarşısından biri götürdüydü isə, sıfır sadəcə sıfır olaraq qalır və dəyərini tamamilə itirmiş kimi görünür. Ancaq dəyərini özündə hər zaman mühafizə etməyi bacarır. Bir də sıfırı nəyə vursan, nəticə sıfıra bərabər olur. Çünki ona bərk vurulub, özünü onda itirdiyin zaman öz dəyərini itirib, o, yəni sıfır olursan. Sıfır olduğun zaman isə, onun saflığına bürünüb, fövqəlbəşər dəyər qazanırsan. Sıfırla yavaş-yavaş bərabərliyi bərqərar etdiyin zaman isə, dəyərini 10 qat artırırsan. Uzun sözün qısası, hansı formada olursa olsun, sıfırla yaxın olmağa çalışmaq sənin işinə yarayacaqdır. Beləcə, insanın ömür boyu qarşısında seçim etməsi üçün iki yolu var. Bunlardan birincisi 1, İkincisi isə sıfır ola bilməkdir. Bir olduğun zaman yanında bir sıfır, sıfır olduğun zaman isə önündə bir-birin olması şərtdir. Əgər bunlardan biri olub, digəri olmazsa, həqiqi mənada dəyərə sahib olmaq mümkün deyil. Ruhsuz bədən, bədənsiz də ruh özünü tam formada ifadə edə bilmir. Bədən iki qanadından biri sınmış quşlar kimi nə qədər çırpınsa da uçmağı bacarmır. Bu mənada dünyada əldə edilən uğurlar, qazanılan şöhrət və mal-mülk insanın bir olmağına dəstək olan vasitələrdir. Bir olduqdan sonra isə insan öz dəyərini 10 qat artırmaq üçün mütləq sıfıra ehtiyac duyur. Sıfır özlüyündə bir rəqəm kimi görünməsə də, o öz varlığı ilə rəqəmlərin qiymətini artıran ən böyük rəqəm rolunu oynayır. Nə qədər bir olsan da, 10 olmaq üçün sıfırın olması şərtdir. Nə olursan ol, kim olursan ol, yanına sıfır götürməyi unutma. Billər sənin qarnını doyursa da, ruhunun ehtiyacını qarşılamaz. Mücərrəd olan sıfır isə sənin ruhunun qidasıdır. Sıfır sənin varlığını 10 qat dəyərləndirən amildir. Ruhunun və mənəviyyatının əsasıdır. Onlarsız sən bu dünyada sadəcə quru birsən. Hər zaman yıxıla biləcək, dəyərindən dəyər itirəcək sadəcə bir. Unutma, bəzən heç dəyər vermədiklərimiz bizim ən dəyərlilərimiz olur. Bunu o zaman dərk edirik ki, bir olmaq üçün qazanıb topladıqlarımızın heç bir dəyərinin olmadığını hiss edirik. Əlimizdəki konkret əşyalar, mücərrəd və varlığımızın özünü təşkil edən ruhumuzun xoşbəxtliyini təmin edə bilmir. Sadəcə birə sahib olanlar xoşbəxtliyi görüntüdə, sıfıra sahib olanlar isə mütləq xoşbəxtliyi daxildən hiss edir. Son olaraq, görsən ki, bir gün bir olmuşsan və yüzlərlə birlərə sahibsən, ancaq hələ də xoşbəxt deyilsən, o zaman sıfırlanmağa çalış. Quru birlərdən təmizlənib, sıfırın ruhaniyyətinə sarıl. Səni bir kimi görməyib götürməyənlər, mütləq bir gün öz dəyərlərini artırmaq üçün səni öz yanlarına alacaq. Sıfır olduğun üçün utanma. Sıfır eyni zamanda təmizliyin və paçlığın da rəmzidir. Bir ömür boyu təmizlik və ruhani paçlığından uzaq qalma. Zaman-zaman sıfırlanaraq, təmizlənməyi unutma. Çalış ki, sadəcə bir qalmayasan. Yanında mütləq bir sıfırın olsun.
sıfır olsan da çalış ki, önüne mütləq bir əlavə edəsən. Yoxsa 100 dəyərə sahib olsan da, bir dəyərə sahib deyilmiş kimi görünəcəksən.